Salam əleykum əziz müəllimlər, əziz həmkarlar. Sertifikasiya sınav altının izahına başlamadan öncə elanı da buradan duyurmuş olalım. Sınaq qrupumuz artıq mart ayının 24-25-dən sonra açılır və sınaqların işlənməsinə başlayacaq. Hər bir sınaq, bir gün sınaq, digəri səhəri günü isə video izah şəklində paylaşılacaq. Hər bir sınavın video izahı qrupda təqdim olunacaq. Əlaqə saxlamaq istəyənlər, nəticəsini artırmaq istəyənlər, MİQ və yaxud da ki, sertifikasiya sınavına hazırlaşan bütün müəllimlər sınaq qrupuna qoşula bilər. Qrup ödənişlidir. Aylıq olaraq mən ödənişsiz qrupda bir sertifikasiya sınavı paylaşıram. Orada onun üçün heç bir ödəniş tələb olunmur. Bu artıq 6-cı sertifikasiya sınavımızdır. Amma ödənişli digər qrupumuz isə ödənişlidir və aylıq ödəniş olaraq 40 AZN-dir. Əlaqə saxlamaq istəyənlər bu nömrə ilə əlaqə saxlaya bilərlər. Ətraflı hər bir məlumat veriləcək. Keçdik növbəti artıq izahlarımıza başlayaq. Deməli, natrium 2S və natrium 3PO4 şəklində birləşmələrdə ionların sayının zamandan asılı qrafiki verilib. Baxırıq ki, natrium hər ikisinin tərkibində var, amma sulfid ionu bir tək natrium sulfiddədir. Əgər 3 mol sulfid ionu varsa, deməli natrium 2S 3 moldur. Və 3 molun tərkibində 6 natrium müsbət ionu var. Bizdə də ümumi 27-dir. Onda yeri qalan 21 natrium müsbət ionu da olacaq natrium ortofosfatın tərkibində. 1 mol natrium ortofosfatda 3 mol natrium müsbət ionu varsa, onda X-də də 21, buradan X tapırıq 7 mol natrium ortofosfat. Və oksigen atomlarının sayı ancaq natrium ortofosfata əsasən təyin olunur. 1 molunda 4 mol oksigen atomu varsa, 7 molunda da 28 oksigen atomu. Buradan da uyğun cavab C variantı olmuş olacaq. Keçdik növbəti ikinci sualımıza. XN ionu 6 elektron alıb XA ionuna çevrilib. A-nı müəyyənləşdirin. Birinci N-i tapaq biz. Proton sayı 17-dir, elektron sayı 12-dir. Proton və elektron arasındakı fərq yükü göstərir. Yükün işarəsini isə hansı çoxdursa o. Proton çoxdursa müsbət, elektron çoxdursa mənfi olaraq. Aradakı fərq 5-dir və proton daha çox olduğuna görə müsbət 5 şəklində yazıram. Yəni N bərabər olur müsbət 5-ə. Və XN ionu, yəni X müsbət 5, 6 elektron alıb, plus 6 elektron və elektron aldıqca mənfisi artır. Yəni plus mənfi 6 ümumi şəkildə mənfi 1-ə gəlir, çıxır. Yəni XA elə mənfi 1-ə bərabər olmuş olacaq. Uyğun cavab A variantı. Növbəti üçüncü sualımıza natrium hidroksid və nitrat turşusunu verib. Bilirik ki, natrium hidroksid deməli bir turşulu əsasdır. Nitrat turşusu isə bir əsaslı turşudur. Əgər bir turşulu əsasdırsa, deməli bu əsasi duz əmələ gətirə bilməz. Onda natrium hidroksidin yanına yazıram 2. Bu da bir əsaslı turşudursa, turş duz əmələ gətirə bilməz. Yəni əsaslığı mütləq şəkildə birdən çox olmalıdır ki, turş duz əmələ gəlsin. Həmçinin qarışıq duzlar və 2 qat duzlar üçün də belə bir qayda var ki, qarışıq duz nədir ümumiyyətlə? Tərkibində 2 müxtəlif turşu qalığı olsun. Deməli, 2 müxtəlif turşu qalığını yerləşdirmək üçün bunun 2 və daha çox OH olmalıdır ki, onları turşu qalığı ilə əvəzləyə bilsin. Deməli ki, mütləq şəkildə turşuluğu daha çox olan, yəni OH sayı daha çox olan hidroksidlər lazımdır bizə. Valentliyi, yəni metalın valentliyi 2 və 2-dən daha çox olmalıdır. Ona görə də natrium hidroksid burada qarışıq duz əmələ gətirə bilmir. Və eyni qayda ilə də nitrat turşusu 2 qat duz əmələ gətirə bilmir. Çünki 2 qat duz olması üçün turşu qalığı valentliyi 2 və 2-dən daha çox olmalıdır. Ona görə də nitrat turşusu 2 qat duz əmələ gətirə bilmir. Deməli, natrium hidroksidə 2, 3, nitrat turşusuna 1, 4 uyğun cavab olacaq elə A variantı. Keçdik növbəti dördüncü sualımıza. Turşularımız sulfat və ortofosfat turşusudur. Bu hissə çox çaşdırır. Bu sual, belə deyək, DİM-in 20-lik sınaqları ki var, DİM-in çıxartdığı sınaqlar. Bu, orada olan suallardan biridir. Çox çaşdırıcı sualdır. Ona görə sınaqda bu sualda əlavə elədim ki, yəni ən azından həll yolunu bilmiş olaq.
Burada nə demək istəyir? Yəni turşu molekulundakı pi rabitə sayı, molekulda polyar rabitə sayı neçə faizini təşkil edir? Biz bunu hesablamaq üçün necə hesablayırıq? Pi rabitə sayını bölürük polyar kovalent rabitə sayına, vururuq 100-ə. Və burada da həmin o düstur ifadə olunub. Yəni pi rabitə sayı polyar rabitə sayının neçə faizini təşkil edir? Məsələn, sulfat turşusu H2SO4 ümumi rabitə 8-dir. Bunun içərisində açıq şəkildə yazsaq, 2 dənə pi rabitəsi var. OH. 2 dənə pi rabitəsi var və 2 də 8-in neçə faizini təşkil edəcək? 25 faizini. Ya B, ya C variantı ola bilər. İndi eyni qayda ilə orta fosfat turşusuna da baxaq. 3 hidrogen oksigen vasitəsilə mərkəzi atoma birləşir. Görürük ki, burada 8 ümumi rabitə var və 1 dənə pi rabitəsi var. 1-i bölürəm 8-ə, vururam 100-ə. Bu da 12,5% eləyəcək. Uyğun cavab olacaq B variantı. Keçdik. Növbəti 5-ci sualımızda azot hidrogen başlanğıc miqdarları uyğun olaraq 2 və 5-dir. Azot hidrogen arasında olan reaksiyanı yazaq. Azot plus 3 hidrogen alınıb 2 amonyak və başlanğıc sərt tarazlıq şəklində yazıram. Başlanğıc 2 mol, bu da 5 moldur. Reaksiya nəticəsində 2 mol amonyak alınıb. 2 mol amonyak alınıbsa, deməli bunun alınması üçün 3 mol hidrogen sərf olunub, 1 mol da azot sərf olunub. Onda azotdan 1 artıq qalır, hidrogendən 2 mol artıq qalır. Və deyir, qabın həcmi 2 litrdir. Biz tarazlıq sabitini hesablamaq üçün bunları qatlığa gətirməliyik. Bu eləyəcək 0,5, bu eləyir 1, bu da eləyir 1. Onda K tarazlıq bərabərdir. 1-in kvadratı bölünsün 1-in kubu, vurulsun 0,5. Bu da eləyəcək 2. Uyğun cavab olacaq 5-ci-də A variantı. Keçdik növbəti 6-cı sualımızda. Deyir, silikat yapışqanını göstərin. Bu da uyğun cavab olacaq. Kalium silikat, uyğun cavab A variantı. 7-ci sualda hansı maddənin məhlulundan artıq miqdarda karbon qazı keçirdikdə elektrik keçiriciliyi zamanın asıllıq qrafikdəki kimidir. Asıllıq, deməli bu nəyi göstərir? Elektrik keçiriciliyi düşüb sıfıra, yəni çöküntü əmələ gəlib. Daha sonra isə CO2 artıq miqdarda olub ki, deməli, çöküntü yavaş-yavaş həll olub və elektrik keçiriciliyi artmağa başlayıb. Bu da hansılara aiddir? Məsələn, kalsium hidroksid, barium hidroksid, yəni belə deyək, çöküntü verə bilən, karbonatla çöküntü verə bilən qələvi məhlulları. Məsəl üçün, deyək ki, kalsium hidroksid üzərinə əvvəlcə müəyyən miqdar karbon qazı gəldi. Kalsium hidroksidin hamısını çöktürdü. Kalsium karbonat çöküntüsü və su alındı. Sonra əgər CO2 artıq miqdardadırsa, həmin kalsium karbonat müəyyən hissəsi və yaxud da tamamilə karbon qazının artıq qalmış miqdarı ilə və məhluldakı su ilə reaksiyaya girərək həll olan vəziyyətə gəlir. Yəni, kalsium hidrokarbonat vəziyyətinə gəlmiş olur. Ona görə də elektrik keçiriciliyi əvvəl var idi, sonra sıfıra çatdı. Sonra isə çöküntü həll olanda yenidən elektrik keçiriciliyi yaranmağa başladı. Uyğun cavab olacaq 7-də Y variantı. 8-ci sualda hansı reaksiyada hidrogen oksidləşdiricidir? Təbii ki, redux edicilərlə reaksiyada hidrogen özü oksidləşdirici olacaq. Deməli, burada da uyğun cavab B variantı olacaq. Yəni, oksidləşdirici ümumiyyətlə nədir? Oksidləşmə dərəcəsi çoxdan aza doğru gedənlərə baxırıq. Yəni, burada məsələn, müsbət 1-dən 0-a gəlib, yəni çoxdan aza doğru getmiş olur və ona görə də oksidləşdirici olur hidrogen. Yəni, redux edici karbon, oksidləşdirici isə hidrogen olacaq. Uyğun cavab B variantı. Növbəti 9-cu sualda oksigenin bərpa reaksiyasıdır. Natrium peroksid və kalium superoksid. Qapalı qabda təzyiqin dəyişməsi. Burada reaksiyanı birbaşa yazaraqdan təzyiq dəyişməsini qaz aqreqat halında olan maddələrin moluna görə müqayisə edə bilərik. Və yaxud da ki, birbaşa olaraq rahat üsulla. Rahat üsul nədir? Baxın, sonra reaksiya üsulunda yazacağım. Məsələn, mən özümü yadda saxlamaq üçün, əgər oksigeni az və oksigeni çox olan maddələri müqayisə ediriksə, birin birə nisbətində götürəndə hər ikisini bu dəyişmir. Amma oksigeni az olanı daha çox miqdarda götürürsənsə, onda təzyiq azalır. İndi bunu reaksiya ilə də necə yazırıq? Bu əzbər üsuludur, yəni reaksiya yazmadan. Məsələn, natrium peroksid plus karbon qazı alınır natrium karbonat plus oksigen. Deməli, 2, 2, 2, burada da 1.
və kalium 2O4 plus karbon qazı, buradan da alınır kalium karbonat və oksigen. 2, 2, 2, artıq burada 3 olur. İndi baxırıq ki, hərəsini eyni miqdarda götürürəmsə, natrium peroksid və karbon qazını. Baxın, təzyiq əvvəldə və sondakı qazların miqdarına görə hesablanır. 4 mol qaz reaksiya daxil olub, 4 mol da qaz alınıb. Ona görə də deyirik ki, burada təzyiq dəyişmir. Əgər natrium peroksidi artıq mol miqdarda götürürəmsə, 2-nin 1-ə nisbətində. Yəni bu 2-dirsə, məsələn, bunu 4 götürəcəm. Nisbət olaraq 2-nin 1-i olacaq da. Hərəsini 2 dəfə artırıram molları. Onda bu da oldu 2. İndi baxırıq ki, 4, 2, 6 mol karbon qazı reaksiyaya daxil olur və 5 mol da oksigen alınır. Yəni qazların mol sayı azaldığına görə təzyiq də nə etmiş olur? Ümumilikdə azalmış olur. Yəni A dəyişmir, B isə azalır olacaq. Dəyişməz və azalar, uyğun cavab A variantı. Keçdik növbəti 10-cu sualımızda. Məhlul məsələmizdir. Çox maraqlı, kifayət qədər də əslində çətin məhlul məsələsidir. 25 dərəcədə 1000 qram X duzu 2500 qram da suda həll edilir. Deməli, su əlimizdə olan 2500-dür. Duz isə X duzumuz da 1000 qramdır. Bunlar əlimizdə hazırda olanlardır. İndi 25 dərəcə üçün baxıram. KH 600-dür. KH 600 nə deməkdir? Yəni 1000 suda maksimum 600 qram duz həll edə bilərsən. İndi baxaq, deyir temperaturu 25 dərəcəyə baxaq hələ ki. 25 dərəcədə 500 qram X duzu əlavə etsin. Demək, duz əlavə edəmsə, onda suyum sabit qalır da. Görüm 2500-də nə qədər mən duz əlavə edə bilərəm. Buradan ixtisar aparsaq, 2, 2, sıfırlar getdi. Sıfırın biri ilə sıfırın biri getdi. 250-ni vururam 6-ya. Görək buradan neçə alırıq. 250 vur 6, bu eləyir 1500. Yəni duzumuz olmalıdır 1500. Bizdə nə qədər var? 1000. 500-də əlavə eləsəm doymuşluq yaranırmı? Yaranır. Deməli, ikinci variantımız doğrudur. Daha sonra, indi başlayaq digər temperaturlarda. Deyir, temperaturu 15 dərəcəyə endirsən. Aha, və birinciyə baxıram. Temperaturu 15 dərəcəyə endirəndə görürüm ki, KH 400-dür. Yəni, nə deməkdir? 1000 suda 400 maksimum duz həll edə bilərik. Bizim nə qədər duzumuz var? 1000 duzumuz var. Düzdürmü? Deyir ki, 1000 duz üçün nə qədər su lazımdır? Görək, əgər 2500 olsa, aldığımız X. Deməli ki, burada doymuşluq yaranır. Onda, indi buradan ixtisar eləsək, deməli, 10.000 bölünsün 4. 10.000-i də 4 yerə böləndə, bu da edir 2500. Həqiqətən də 2500 suda 1000 duzu həll eləyəndə, deməli 15 dərəcədə doymuşluq yaranır. Onda birinci ifadə də doğrudur. Sonra keçdik üçüncü ifadəyə. 40 dərəcədə, mən keçirəm 40 dərəcəyə. KH 800-dür. Nə deməkdir 800? 1000 suda maksimum 800 qram duz həll edə bilərik. İndi deyir ki, temperaturu 40 dərəcədə sabit saxlamaqla suyun 1000 qramın buxarlandırsam. Yaxşı, suyun 2500 idi. 1000-i buxarlandırsam, yerdə qalır 1500-ü. 1500-də görək nə qədər duz həll oluna bilir. Əgər 1000 alınsa, deməli ki, doymuşluq yaranacaq. Amma yoxsa yox. İndi buradan 1000 ilə 1500 ixtisar edirəm 3, 2. 2 ilə də 800-ü qaldı 400. X bərabər olur 1200-ə. Yəni, bizim də əlimizdə 1000 var. Deməli, doymamış məhluldur bizim məhlulumuz. Ona görə üçüncü yanlışdır. Doğru cavab 1, 2, Y variantı olacaq 10-cu sualda. Keçdik növbəti 11-ci sualımıza. Makromolekulunda eyni sayda oksigen atomu olan sellulozada OH qruplarının sayını müəyyənləşdirin. Sellulozanın birinci quruluşunu açıq yox, elə qapalı formada ümumi şəkildə yazsaq, C6H10O5 hər hansı bir X qədər deyək, eyni yazmayaq, qarışmasın. Hər hansı bir X qədər polimerləşmə dərəcəsi. Onda oksigenimiz nə qədərdir? 5-i vururam X-ə, oksigen atomu. 5X qədər oksigen olanda
OH qrupunun sayı 3x-dir. Selluloza nişastada da 3n qədər, yəni n sayda polimerləşmə dərəcəsi olsa, 3n qədər OH qrupası olur. İndi burada polimerləşmə dərəcəsini x vermişəmsə 3x qədər. İndi buradan təbii ki, x-lər ixtisar gedəcək. 5-də 3-dürsə, onda n sayda bəs oksigen atomu olsa, OH qrupunun sayı nə qədər olacaq? Hər hansı bir A yazıram. Buradan da A bərabərdir 3n bölünsün 5-ə, yəni 0,6 n. Uyğun cavab olacaq 11-də C variantı. Növbəti 12-ci sualda, deməli, yuxarıda verilən birləşmənin deyir, beynəlxalq nomenklatura ilə adını təyin edin. Ən uzun zənciri seçirik və iki qat rabitə yaxın tərəfdən nömrələyirik. 4, 5, 6. 4, 4, dimetil, heksen 2. 4, 4, dimetil, heksen 2 uyğun cavab A variantı. Növbəti 13-cü sualda hansı maddələrin 1 molunun tam xlorlaşmasına 4 mol xlor sərf olunur? Deməli, sərf olunan xlorun mol miqdarı. Tam xlorlaşma deyəndə birləşmə və əvəz etmə nəzərdə tutulur. Yazsaydı daha doğru olardı. Deməli, və bunun sərf olunan xlorun mol miqdarını hesablamaq üçün hidrogenin sayı üzərinə də gəlirik pi rabitənin sayı. Bu şəkildə tam sərf olunan xlorun mol miqdarını hesablayırıq. İndi bizə lazımdır ki, pi rabitə ilə hidrogen sayı cəmi 4 olsun. Deməli, alkanlarda pi rabitə yoxdur, hidrogen sayı 4-dürsə, deməli 4 mol xlor lazım olacaq. Yalnız əvəz etmək üçün olur onda. Biri götürürəm. C2H4-də bir dənə pi rabitə var, 4 dənə də hidrogen, 5 mol xlor lazımdır. C2H3-də bir pi rabitə var və 3 dənə də hidrogen, deməli 1 moluna 4 mol xlor lazımdır. 3-ü də götürürük. Sonra 4-cü asetilində 2 mol pi rabitə var, 2 mol da hidrogen var. 1 molun içərisində, deməli 1 moluna 4 mol xlor lazımdır. 4-ü də götürürük. Burada isə C3H4-dür, 2 mol pi rabitəsi var, 4 də hidrogen, 6 edir, yəni bunu götürmürük. 1, 3, 4 uyğun cavab olacaq B variantı. Növbəti 14-cü sualımızda XYZ ərimə temperaturu, qaynama temperaturlarını verib və şərtdə deyir 0 dərəcədə su donur, 100 dərəcədə isə qaynayır. Donma və qaynama temperaturu arasındakı müddətdə, belə deyək də, dərəcə arasında maye aqreqat halı olur. 0-dan və 0-dan əvvəl bərkdir, 100-dən sonra isə qazdır. Və deyir ki, saf suyun aqreqat halının maye olduğu temperatur aralığında, yəni 0-dan 100-ə qədər olan temperaturda XYZ hansı bərk ola bilməz. Məsələn, 0 dərəcəni götürsək və yaxud da ki, 1 dərəcə üçün götürsək, burada deməli, x bərk aqreqat halıdır. 32-yə qədər bərkdir. Burada 0-dan 100-ə qədər, deməli, 0 buradadır, 100 isə qazdadır. Yəni, bərk olmur. Ona görə y-i götürürük. Burada, məsələn, 0-1 dərəcə tutaq ki, götürürük bərk aqreqat halı, 100 və yaxud da 99 götürək laf 100-ə qədər, bu da olur qaz aqreqat halı. Yəni, bərk maye qaz hamısında ola bilir. Amma y isə 0-dan sonra, yəni 1-dən 99-a qədər aralıqda mayedir. Ona görə uyğun cavab olacaq B variantı. Növbəti 15-ci sualımızda XYZ eyni dövrdə yerləşən əsas yarımqrup elementləridir. Bunları indi eyni dövr üçün sıralayaq qruplarına görə. X-in sıra nömrəsi ona ən yaxın olan təsirsiz qazın sıra nömrəsindən bir vahid kiçikdir. Təsirsiz qaz 8-ci A yarımqrupundadır. Deməli, X olacaq 7-ci A yarımqrupunda. Sonra T-nin normal halda 3 cütləşməmiş elektronu var. Deməli, T 5-ci A yarımqrupundadır. T-ni də yazdıq bura. Z-in sıra nömrəsi ona ən yaxın olan halogendən 2 vahid böyükdür. Halogen 7-dədirsə bundan 2 vahid böyük 8 və 1. Gəlir, düşür Z 1-ci A yarımqrupuna. Y-in iyonlaşma enerjisi T-dən azdır. Burada əslində istisna vəziyyət çıxır. Deməli, 5-dirsə, T 5-ci qrupdadırsa, iyonlaşma enerjisi biz bilirik ki, qeyri-metallıq artdıqca iyonlaşma enerjisi də artacaq. Radius da azalacaq. Düzdürmü? İstisna 2 yerdə 3, 5, 2 ilə 3 arasında, 5 ilə də 6 arasında istisna var. Yəni 5-in iyonlaşma enerjisi
çoxdur 6-dan, yəni Y burada da ola bilər. Həmçinin T'nin iyonlaşma enerjisi çoxdur 2, 3, 4-cü qruplardan, yəni Y burada da ola bilər. 2, 3 ya da 4-cü qrupa uyğun olaraq. Yəni Y burada həm T'nin sağında, həm solunda ola bilər. İstisna vəziyyət olaraq da. İndi görək burada müəllif hansını düşünüb və ya da hansını nəzərə alaraqdan variantda qeyd edib. X, Y, Z və T elementlərinin nüvələrinin yükünün artma sırası ilə təbii ki, bu ox istiqamətində düzəcək. İki variantımız çıxır buradan. Z, Y, T, X və yaxud da ki, Y burada yox. Məsələn, digər 6-cı qrupda düşünürəmsə, Z, T, Y, X vəziyyətində. Z, T, Y, X yoxdur. Ona görə də müəllif ancaq 2, 3, 4 aralığındakı olan variantları düşünərəkdən Z, Y, T, X variantını götürüb, deməli, uyğun cavab Y variantı olmuş olacaq. Keçdik 16-cı sualda İlevin diaqramını doldurun. İki cürə bizdə reaksiya verib. Deyir, hansı oksidləşmə reduksiya reaksiyasıdır? Hər ikisində oksidləşmə dərəcəsi dəyişir. Müsbət 4-dən gəlir müsbət 5-ə və müsbət 2-yə. Burada isə kükürt mənfi 2-dən və müsbət 4-dən 0-a gəlir. Yəni, hər ikisinə aid olduğuna görə ortaq olaraq 1-ə yazıram. Kommutasiya tipidir. Kommutasiya nədir? Əks öz-özünə, yəni əks 2 hərfi kimi düşünün. Mənfi 2-dən və müsbət 4-dən eyni oksidləşmə dərəcəsi 0-a gəlib. Yəni, kommutasiya aiddir H2S. Disproporsiya isə düzünə və yaxud da ki, düzünə 2 hərfi kimi düşünün. Yəni, eyni oksidləşmə dərəcəsindən 2 müxtəlif oksidləşmə dərəcəsinə gedib. Bu da aid olacaq birinci NO2 olan reaksiyaya. Yəni, üçü də aid elədik bura. Müxtəlif maddələr oksidləşir, reduksiya olunur. NO2-də eyni maddə, eyni element və eyni maddədir. H2S və SO2-də isə burada isə eyni elementdir kükürt olaraq, amma müxtəlif maddədir. Ona görə müxtəlif maddə deyəndə 4-ə aid edirik bu reaksiya. Eyni element hər ikisində eyni elementdir. Burada ancaq azotdur, burada ancaq kükürtdür. Ona görə də eyni element həm oksidləşir, həm reduksiya olunur. Ortaq olaraq 5-ə yazırıq. 3, 1, 5, 2, 4 uyğun cavab B variantı. 17-ci sualda istilik udulur yoxsa ayrılır? Deməli, bərk, maye və qaz aqreqat halının dəyişməsi zamanı bu ox istiqamətində getdikcə istiliyin udulması ilə proses baş verir. Əks proses isə istiliyin ayrılması ilə baş verir. İndi proseslərin adlarını da bilirik təbii ki. Buxarlanma nədir? Mayədən qaza keçid. Mayədən əgər qaza keçibsə, deməli, bu ox istiqamətidir. Yəni, mənfi 2-dür, istiliyin udulması ilə gedir. Sonra donma nədir? Mayədən bərkə keçid, daha böyük aqreqat halı keçir, istiliyin ayrılması ilə gedir. Kondensləşmə, deməli, qazdan mayəyə keçid yenə də əks tərəfdir, yəni müsbət 2 tərəfdir, istiliyin ayrılması ilə gedir. Ərimə bərkdən mayəyə keçiddir və burada da istiliyin udulması ilə proses gedir. Uyğun cavab olacaq C variantı. Keçdik 18-ci sualda. Temperaturu 20 dərəcə artıranda, yəni T2 minus T1 bərabərdir 20 dərəcə olarsa, onda sürət 4 dəfə artır. Yəni V2-nin V1-ə olan nisbəti bərabərdir qamma üstü T2 minus T1 bölünsün 10 düsturuna əsasən. 4 bərabərdir qamma üstü, bu 20-dir, 20-ni də ona biləndə düşür 2. Yəni buradan tapırıq ki, qamma bərabərdir 2. Sonra indi 40 dərəcədən 70 dərəcəyə dəyişsək, V2-nin V1-ə nisbəti bərabər olacaq. Qamma üstü 70 çıxılsın 40 bölünsün 10. Bu da eləyir 2 üstü 3, yəni 8. Demək, sürət 8 dəfə artır. C variantı. 19-cu sualda aktivləşmə enerjisi aşağıda verilən reaksiyaların hansının sürəti daha böyükdür? Yəni, aşağıdakı aktivləşmə enerjilərinə əsasən hansı reaksiyanın sürəti daha böyük olacaq? Bunu tapmalıyıq və əgər reaksiya nə qədər sürətlidirsə, aktivləşdirmək üçün bir o qədər az enerji sərf olunur. Yəni, ən sürətli reaksiyanın ən aşağı aktivləşmə enerjisi olacaq. Uyğun cavab A variantı. 19-cu sualda, deməli, burada ayağında 2 görsənməyib, düşməyib. CH2, CH, C2H5 üzərinə H brom gəlirəm. Hidrogen, hidrogeni çox olana, brom da hidrogeni az olana birləşəcək. Uyğun olacaq CH3,
CH brom və CH2, CH3 bunu da açıq şəkildə yazıq. Bu oldu bizim X maddəmiz. Üzərinə natriumla təsirində Wurtz reaksiyası üzrə brom olan yerdən halogen çıxır və molekul başlayır ikiləşməyə. CH3 ən uzun zəncirimizi götürürük. 1, 2, 3, 4, 5, 6. Onda 3, 4 dimetil heksan. Uyğun cavab olacaq A variantı. Keçdi 21-ci sualda X-Y-Z ortofosfat turşusunun amonim duzlarıdır. Amonimlə ortofosfat neçə cürə hansı duzları əmələ gətirir? NH4 3 dəfə PO4 və yaxud da ki NH4 2 dəfə HPO4 və NH4 deməli H2PO4 şəklində. İndi hansı amoniakla və yaxud da ki ortofosfatla nə şəkildə reaksiya verir? Bunlara baxaq. İndi baxaq, burada reaksiyalar necə gedir? Deməli, burada əvəz oluna biləcək heç bir hidrogen qalmadığına görə daha amoniak birləşdirə bilmir. Amma H3PO4 ilə reaksiya girə bilər. Turş duz və yaxud da ki, daha da turş duz əmələ gətirə bilər. Sonra amoniaka baxsaq, bunu silim. Amoniaka baxsaq, burada ikisi əvəzlənib, birləşib, daha doğrusu hidrogeni daha bir dənə də amoniak birləşdirib ortofosfat duzu, yəni normal duz əmələ gətirə bilər. Deməli, amoniakı birləşdirə bilər. Turşunu birləşdirəndə isə daha da turş vəziyyətə gətirə bilər. Yəni, hər ikisi ilə reaksiya gedir. Sonra amonim dihidroortofosfat amoniak birləşdirərək hidroortofosfat və yaxud da ki, normal ortofosfat duzuna çevrilə bilər. Yəni, amoniakın sayını artıra bilər, çünki əvəz olunmamış 2 hidrogeni var. Yəni, amoniak birləşdirə bilir. Amma H3PO4 ilə daha da turş duz olmadığına görə deməli, burada reaksiya getməyəcək. İndi uyğunlaşdıraq görək hansıdır. Bax, minus plus olan, deməli, bu Z duzumuzdur. Sonra plus, yəni bu X duzumuzdur. Bu da olacaq Y duzumuz. İndi hansının tərkibində neçə hidrogen atomu var? Z-in tərkibində 4 dəfə 3-ün 12 hidrogen atomu var. Buraya yazıram 12. X-in tərkibində 8, biri də burada 9-dur. Buraya yazdıq 9. Burada isə 4 və 2, 6-dır Y-də. Müqayisə eləsək, Z daha çoxdur X-dən, o da çoxdur Y-dən. Yəni, uyğun cavab olacaq A variantı. Keçdik növbəti 22-ci sualımızda. Birinci qabda kalsium xlorid və kalium nitrat duzlarının suda məhlulları verilib və cəmi 28 mol iyon var. İkinci qabda natrium ortofosfatla kalium xlordu cəmi 22 mol iyonu var. Qabdakı məhlullar qarışdırılır və 46 mol iyon olur. 28 plus 22 əvvəl 50 mol iyon var idi. Düzdürmü? Sonra nəsə reaksiya qabla qarışanda, deməli ki, burada hansısa iyonlar arasında reaksiya baş verib ki, iyonlar azalıb, düşüb 46 iyona. Yəni 4 azalıb. Nəyin hesabına azalıb? Kalsium və ortofosfat arasında reaksiya gedib. Çünki digərləri heç bir çöküntü vermir. Kalsium 3, PO4, 2 çöküntüsü əmələ gətirib. Deməli, 1 molun içərisində 5 mol iyon var. 4 mol iyon azalıbsa, görək neçə mol kalsium ortofosfat əmələ gəlib. X bərabər olacaq 0,8 mol duz çöküb. Deməli, uyğun cavab D variantı 22-də. Keçdi 23-cü sualda. Hibrid orbital sayı tam hidrogenləşməyə sərf olunan hidrogen atom sayı. Toluol belə açıq formada quruluşunu yazaq. CH3. Hibrid orbital say deyəndə, bu fenil hissədəki 6 karbon sp2 vəziyyətindədir. Ona görə də 6-nı vururam sp2 3 deməkdir. 6-nı vururam 3-ə, bu eləyir 18 hibrid orbital. Bir dənə başındakı karbon isə sp3 hibrid vəziyyətindədir. Bu da 4 hibrid orbital. Cəmi ilə də 22. Yəni X bərabər oldu 22-yə. Sonra tam hidrogenləşməsi deyəndə fenil qrupası maksimum 3 mol hidrogen birləşdirə bilər özünə. Budakı 6 hidrogen atomu edir. Yəni A da bərabərdir 6-ya. X-i, yəni 22-ni A ilə ifadə etsək, 22 bərabərdir 4-ü vuraram 6-ya, 24 və bundan da ikisini çıxaram. Onda 4A minus 2 uyğun cavab da olacaq B variantı.
24-cü sualda H xlorla reaksiyada duz əmələ gətirir. H xlorla reaksiyada duz əmələ gətirən burada anilindir. NH2 qrupası olduğuna görə H xloru özünə birləşdirir və duz əmələ gətirir. Uyğun cavab C variantı. 25-ci sualda qatılığı deyil müəyyənləşdirin. Sülfat turşusunun metallarla falan reaksiyalarında reduksiya məhsulu olaraqdan deməli orta qüvvətli xüsusən də metallarda qatlıqdan asılı olaraq bu reduksiya məhsulları dəyişir. SO2 də ola bilər, H2S də ola bilər, kükürt də ola bilər. Bunu necə təyin edirik? Nə qədər qatıdsa alınan reduksiya məhsulunda mərkəzi atomun oksidləşmə dərəcəsi 1 o qədər yüksəkdir. Burada müsbət 4, mənfi 2, 0. Müqayisə eləsək ən qatı müsbət 4-də olacaq. Yəni C3 daha böyükdür. Sonra bunların ikisinin arasında baxsaq 0 daha çoxdur. Yəni C1-in qatılığı daha çoxdur. Ən az isə olacaq H2S-də, yəni C2-də. 3 böyükdür, 1 böyükdür 2. Uyğun cavab 25-də A variantı. Getdik 26-cı sualda. Deməli, deyək ki, doğruları seçin. Alüminiumun qatı nitrat turşusu ilə reaksiyasıdır. Deməli, buradan düzdür, qatılıqdan asılı olaraq biz maksimum qatı vəziyyətinə götürək də. Alüminium NO3 plus NO plus da su alınması ilə reaksiya gedəcək. İndi əmsallaşdırsaq, alüminium 0-dan gəlib alüminium müsbət 3 vəziyyətinə, ionlar arasındakı fərq 3-dür. Azot müsbət 5-dən nitrat duzunda dəyişməyib, amma NO-nun tərkibinə keçəndə müsbət 2-yə keçib, ionlar arasındakı fərq 3-dür. 1 şəklində yazıram. Bu biri soldakı azotun dəyişən azotun qarşısına yazacağım və bunda alüminiumun qarşısına yazaq hər ehtimala. Deməli 3, 4, onda nitrat turşusunda əmsalını yazırıq 4. Suya da düşür 2. Deməli, oksidləşən atom sayı, reduksiya olan atom sayı adətən belə deyək də reaksiyalarda oksidləşdiricinin aldığı ilə reduksiya edicinin verdiyi bir-birinə bərabər olur. İndi burada isə atom saylarından söhbət gedir. Oksidləşən və reduksiya olunan. Hər birinin əmsalı 1 olduğuna görə alüminium reduksiya edicidir, oksidləşib 1 mol və azot oksidləşdiricidir, reduksiya olunub 1 molu. Yəni oksidləşdirici 4 moldur azot, amma bunun 1 molu reduksiya olunub, 3 molu isə də heç dəyişmədən elə müsbət 5 vəziyyətinə duzun tərkibində qalıb. Deməli, oksidləşən də reduksiya olunan da atom sayları bir-birinə bərabərdir. Uyğun cavab 26-da Y variantı olacaq. Keçdik növbəti 27-ci sualımıza. Civə nitrat parçalanan zaman bərk kütlənin zamandan asıllıq qrafiki. Civə nitratın parçalanmasını yazsaq, NO3 2 dəfə. Deməli, buradan alınır civə, NO2 və oksigen. Civə düzdür, əksəriyyət burada çaşaraqdan metaldır deyə bərk kütləni müəyyən qədər azaldıblar. Amma civə bərk deyil, maye aqreqat haldadır. Ona görə də bərk kütlə burada heç qalmayıb, tamamilə sıfıra düşüb. Uyğun cavab Y variantı olacaq. Keçdik 28-ci sualda hansı halda qidalılıq dəyəri düzgün göstərilib? Qidalılıq dəyəri belə deyək də çox da önəm yetirilməyən, çox istifadə olunmadığına görə yaddan çıxan hissələrdir. Azotlu üzv birləşmələrdə qidalılıq dəyərini azota görə təyin edirik. Kaliumlu və fosforlu üzv birləşmələrdə isə kaliumun oksidinə və belə deyək də fosforun oksidinə P2O5-ə görə hesablayırıq qidalılıq dəyərini. İndi məsələn burada amonium bu karbamiddir də, azotlu üzv birləşmədir. 2 azot atomu var. Həmin 2 azot atomu, yəni N2-ni biz bölürük birin birə nisbətində olduqda amonium karbamidə və vururuq 100-ə. Deməli, bu düzgün hesablanıb. Sonra kalium 2O, kalium karbonatda, kalium 2O-ya görə hesablayıramsa, kalium 2O burada niyə 2-yə vuraq? Çünki kalium zaten 2-dir, kalium oksiddə də 2-dir. Yəni 2-yə vurmağa ehtiyac yoxdur. Ona görə B səhvdir. Sonra kaliuma görə hesablanması səhvdir. P2O5-ə görə hesablayıramsa, deməli, burada da tərkibində 2 dənə fosfor var. Yəni, ona görə də heç bir şeyə vurmağa ehtiyac yoxdur. Bu doğru hesablanıb. A ilə D
doğru hesablanıb. Birinciyə uyğun A, 4-ə də uyğun D. Uyğun cavab 28-də D variantı. Keçdik 29-cu sualda. 1 molunun tam neytrallaşmasına 40 qram natrium hidroksid, yəni 1 moluna 1 mol natrium hidroksid sərf olunan X turşusu, yəni bizə lazımdır ki, bir əsaslı turşu. Bir əsaslı turşu, indi baxaq bunlardan hansı bir əsaslıdır. Pirofosfat 4 əsaslıdır, olmaz. Metafosfat turşusu HPO3 bir əsaslıdır, götürürük. Fosfit turşusu 2 əsaslıdır, hipofosfit 1 əsaslıdır, götürürük. Ortofosfat 3 əsaslıdır. 2, 4 uyğun cavab olacaq 29-da A variantı. 30-cu sualda X, Y, Z ikinci qrup əsas yarım qrup metallarıdır. Deyək ki, belə deyək də, magnezium, kalsium, barium, stronsium və s. Bu, indi mən bu şəkildə götürdüm. Hansı istəyirsiniz götürə bilərsiniz. Yuxarıdan aşağıya doğru SO4-lərin suda həll olması getdikcə azalır. Yəni, magnezium sülfat yaxşı həll olur, kalsium sülfat nisbətən pis həll olur, barium sülfat praktik olaraq həll olunur. Getdikcə suda pis həll olur. Yəni, suda yaxşı həll olan, məsələn, Z-i uyğun gətirəcək magneziuma, pis həll olur X, kalsium, praktik olaraq həll olunursa bariuma aid olaraq. İndi bizdən nəyə soruşur? Elektron vermək qabiliyyəti. Yuxarıdan aşağı doğru metallı xüsusiyyəti artdıqca elektron vermək qabiliyyəti də artır. Ona görə Y-in elektron verməsi daha çoxdur X-dən, o da Z-dən. Uyğun cavab 30-da A variantı. 31-ci sualda sinkin təbii birləşməsini göstərin. Sinkin təbii birləşməsi burada sfaleritdir. Sink S31-də D variantı. 32-ci sualda alkanda ümumi sigma rabitə sayı 3n+4 olarsa hidrogen atom sayını hesablayın. İndi biz normalda məsələn öyrəşmişik CnH2n+2 formulu ilə alkanı ifadə eləməyi. Amma bizim ümumi sigma rabitə sayı atom sayından bir əskikdir də, yəni 3n+1-dir. Amma bizdəki n ilə buradakı n uyğun gəlmədi. Onda şərtdəkini bir x qəbul edək. Axırda x-in əvəzinə n yazarıq. Deməli, 3n+1-i şərtdəki kimi 3x+4-ə bərabər eləsəm, buradan 3n bərabərdir 3x, üstə gəl 3, hər tərəf 3-ə böləndə n bərabərdir x+1. Yəni, n-in yerinə, mən normaldakı n-in yerinə x+1 yazacağım. İndi hidrogen sayını hesablasaq, 2n+2-dir, düzdürmü? İndi n-in yerinə yazaq x+1. Plus 2-si də var, bu da edir 2x plus 2 plus 2, yəni 2x plus 4. Yəni, n-in yerinə x yazmışdıq da, indikator yerinə qoysaq olacaq 2n+4. Uyğun cavab A variantı. 33-cü sualda 1 mol siklalkanın müəyyən hissəsinin yanması zamanı 3 mol su alınıbsa, siklalkanın qalan hissəsində ümumi sigma rabitə sayını tapın. 1 mol siklalkan CnH2n və yanması zamanı nə qədər su alınacaq? N qədər də su alınacaq. Düzdür, hidrogen sayına əsasən. İndi 1 mol siklalkandan n qədər su alınır. Amma nə qədəri yanıb ki, bunun? Buradan artıq 3 mol su alınıb. Deməli, buradan baxırıq ki, yəni karbon sayından belə deyək, 3 molu azalıb da. X bərabərdir 3 bölünsün n. Bu, yanan mol miqdarıdır. İndi qalan mol miqdarını tapmaq üçün 1 moldan yanan mol miqdarını çıxıram. Bu da olur n, bunu n-ə vursam n-3. Bu da olur qalan mol miqdarı. Bu qədər, yəni mol miqdarı qalıb. İndi siklalkanın qalan hissəsinə deyir ümumi sigma rabitə sayı. Ümumi sigma siklik birləşmələrdə atom sayına bərabərdir və 3n qədərdir. 1 molunda, yəni 3n qədər sigma varsa, onda n-3 böl n-də nə qədər sigma olacaq? Buradan hesablayıb tapaq. Deməli, x nəyə bərabər olur? n-3 böl n-i vururam 3n-ə. Buradan n-lər ixtisar gedir. 3-ü vururuq mötərizənin daxilinə. 3n çıxılsın 9. Uyğun cavab da burada 33-də D variantı olacaq. Keçdik, hansı alkenlərdə fəza əzəmirliyi mövcuddur? Fəza əzəmirliyi nədir? 2 qat rabitə ətrafındakı karbonlara
Hər karbona müxtəlif atom birləşməlidir. Eyni atom birləşə bilməz. Yəni məsələn bu kənardakı iki qat rabitədə 2 dənə hidrogen atomu məsələn belə bir olmaz. Artıq o fəza zəminliyi yaranmır. Ona görə iki qat rabitə kənarda olub da ikisi də eyni atomla birləşənləri olmaz. Və yaxud da ki, burada iki qat rabitədəki karbona iki eyni qrup birləşib, bu da olmaz. Çünki fəza zəminliyini pozur. Daha sonra keçdik ortadakılara. Bax, burada iki qat rabitənin ətrafındakı karbona həm hidrogenlər birləşib, həm də CH3-lər birləşib. Yəni, bax, belə H, CH3, H, CH3 vəziyyətində. H-la CH3-ün yerini dəyişərək fəza zəminliyi yaratmaq olar. Məsələn, CH3, burada yazaram H. Əvvəl CCD, indi transformaya keçmiş oldu. Yəni, əmələ gətirdi. Sonra burada iki qat rabitə ətrafındakı karbonlardır. Bir H, bir xlor. Digərində də xlor, CH3, xlorun vəziyyətinə görə cis yoxsa trans olduğunu təyin etmək olur. Məsələn, bu transformasıdır. Deməli, burada da yaratdı. 4-də yoxdur. Digərinə baxıram, 2 qat rabitə H, birində də brom, digərində də yenə H və brom. H ilə bromun yerini dəyişərək, alt üst edərək, məsələn, bu cis formanı transformaya da belə çevirmək olur. Yəni, burada da fəza zəminliyi yarandı. Və axırıncıda deməli, iki qat rabitə ətrafında bu hidrogeni də ayırsaq, deməli, hidrogen CH3, digərində də CH3, CH5. Yəni, CH3-lərin fəzadakı yerinə görə fəza zəminliyi yarandığını görmək olur. Deməli, 2, 3, 5, 6 uyğun cavab olacaq Y variantı 34-cü sualda. Keçdik 35-ci sualımıza. Deməli, spirtlərdə turşuluq qabiliyyətinin OH sayından asılı qrafiki. OH sayı artdıqca spirtlərdə turşuluq qabiliyyəti də artır. Ona görə də uyğun cavab olaraq D variantını götürmək olar. 36-cı sualda deməli, deyək ki, doğru olanları seçin. Metanal mayedirmi? Metanal aldehidlərin ilk nümayəndəsidir və qaz aqreqat halındadır. Ondan sonrası mayedir. Sirkə aldehidi suda həll olunur. Xeyr, suda həll olur. Etanol zəhərlidir. Doğru. Butanol suda yaxşı həll olur. Yox. Etanol suda yaxşı həll olmasının səbəbi onun su ilə molekulararası hidrogen rabitəsi yaratmasıdır. Suda aldehidlərin özündə hidrogen rabitəsi yoxdur, amma həll olan nümayəndələri suda həll olan zaman su ilə molekulararası hidrogen rabitə yarada bilir. Yəni, aldehid arasında, aldehidlə su arasında yarana bilir. Etanolun 40%li məhlulu anatomik məhsulların çürüməsinin qarşısına bu metanala aiddir. Deməli, 3, 5 uyğun cavab olacaq 36-da C variantı. Keçdik 37-ci sualda. Deyir, turşuluğu müqayisə edin. Deməli, atom sayına, karbon atom sayına əsasən biz deyirik ki, Mr artdıqca, çünki hamısı bir əsas karbon turşusudur, Mr artdıqca bunun turşuluq qabiliyyəti azalır. Yəni, və tərkibində halogen olanların isə turşuluq qabiliyyəti daha çoxdur. Halogen sayı artdıqca da turşuluq qabiliyyəti də artır. İndi buradan baxırıq ki, 2 dənə halogeni var. Deməli, 5-in turşuluq qabiliyyəti daha çox olacaq hamısından. Elə buradan artıq cavab çıxır birbaşa olaraq. Sonra bu getdi. İndi baxırıq digərlərində halogen bir dənə olan və Mr-i kiçik olan. Halogen bir dənə burada da var, burada da var və burada da var. İndi bunların içərisində 2-nin Mr-i daha böyük olduğuna görə biz 4 və 6 arasında müqayisəyə baxırıq. Oksigenli turşularda belə bir qayda var idi ki, halogenlərin sıra nömrəsi azaldıqca turşuluq qabiliyyəti artırdı, ən aşağıdan yuxarıya doğru. Onda xlorla bromu müqayisə eləsək, xlorlu olanın qaynama temperaturu, həm də Mr də kiçikdir, belə deyək, turşuluğu daha çox olmalıdır. Ona görə 5 böyükdür 4, bu da böyükdür. İndi bu 3 dənə karbon olanlarda müqayisə aparanda 6 ilə 2-də xloru olanın turşuluğu bromu olandan daha çoxdur. Yəni 2-nin turşuluğu 6-dan daha çoxdur. Qaldığı yerdə 3 ilə 1. Burada da Mr-i kiçik olan turşuluğu daha çox olacaq. 3 böyük olacaq 1-dən. Uyğun cavab elə buradakı kimi C variantı uyğun gəlir. Saxaroza istehsalındakı ardıcıllıq, bu da çox diqqət etmədiyimiz məqamlardan biridir. Və burada əsas nəyə fikir veririk? Şəkər ayrılır. Bu son mərhələdə artıq.
Yəni ən axırda 1 olmalıdır. Və buradan önce cavabı çıxdaş eləyərəkdən tapa bilərsiniz. Sonra birinci mərhələ nədir? Şəkər çuğundurları təbii ki xırdalanır. Şəkər çuğunduru xam vəziyyətdə gəldi, xırdalanır. Yəni 3 ilə başlayıb 1 ilə bitməlidir. Uyğun cavab elə C variantı olur. Ara mərhələlərə baxsaq, birinci şəkəri xırdaladıq, qaynar su ilə yuduq. Qaynar su ilə yuyanda belə deyək də oradakı şəkər həll olmuş vəziyyətə keçir. Amma həll olmuş şəkərin tərkibində təbii ki müxtəlif birləşmələr də olur. İndi bu əhəng südü ilə təsir eləyəndə məhlula, təbii ki oradan sonra CO2 ki buraxırıq, əhəng südünün belə deyək də kalsiumlu birləşməni çöktürürük. Kalsium karbonat şəklində çöktürmüş olduq. Yəni 4-dən sonra 2-ni tətbiq elədik. Sonra isə şəkər növbəti boyayıcı maddələrini təmizləmək üçün aktivləşmiş kömür üzərindən keçirilir. O da soğuducu xüsusiyyətindən istifadə olunur. Yəni ardıcıllıq C variantında öz əksini tapır. Keçdik növbəti 39-cu sualda hansı amin turşular zulanın tərkibinə daxildir? Ancaq alfa amin turşular. Alfa vəziyyət nədir? Karbon COH-dan sonraki karbona birləşməlidir. Yəni birinci alfa amin turşudur. Burada alfa betaya birləşib, bu aid deyil. Alfa betaya birləşdiyinə görə götürmürük. Alfa vəziyyət bura birləşib NH2 götürəcəyik. Alfa vəziyyətə birləşib götürürük. COH-dan başlayaraq, deməli burada 2 əsaslıdır. 2 əsaslıdır, amma yenə də NH2 qrupu belə deyək də alfa vəziyyətə birləşib. Ona görə də bu da zulanın tərkibinə daxil ola bilər. Yəni 1, 4, 5, 6. 39-da uyğun cavab olacaq B variantı. Keçdik 40-cı sualda hansı polimerlər bromlu suyu rəngsizləşdirir? Təbii ki, 2 qat rabitəsi olanlar. 2 qat rabitə deyəndə da COH qrupu, nə bilim COOH qrupundakı 2 qat rabitələr nəzərə alınmır. Yəni ki, radikaldakı 2 qat rabitədən söhbət gedir. Lavsan etilen glikolla tereftal turşusunun qalıqlarından ibarətdir. Orada radikal hissədə belə deyək ki, doydurulması bromlu suyu rəngsizləşdirəcək, yəni maddə yoxdur. Fenil qrupu rəngsizləşdirmir və yaxud da ki, orada etilen glikoldur, o da rəngsizləşdirmir, doymuş birləşmədir. Hansılar rəngsizləşdirir? Məsələn, liflərdən kauçuklar, məsələn, butadiyen sterol kauçuku ortada butadiyen hissədə 2 qat rabitə olduğuna görə o rəngsizləşdirir. Polivinil xlorid ümumiyyətlə doymuş şəkildədir, yəni CH2, CH xlor, yəni ki 2 qat rabitəsi yoxdur. Kapron da doymuş vəziyyətdədir, yoxdur. Bunlar getdi, lavsan getdi. Polixlorpiren. Xlorpirində 2 dənə 2 qat olduğuna görə biri ortaya keçmiş olur. Yəni CH2, CH 2 qat rabitə, C xlor, CH2 vəziyyətində görürük ki 2 qat rabitəsi var. Deməli bu da bromlu suyu rəngsizləşdirir. Üzvü şüşədə isə bir dənə karboksil qrupundadır. Ona görə rəngsizləşdirməyəcək. O sayılmır. Deməli 2 ilə 4. Ancaq 2, 4 uyğun olaraq 40-cı sualın cavabı. Keçdik 41-ci sualda. Deyək, qarışıq oksidləri müəyyənləşdirin. Qarışıq oksid deyəndə plümbüm 3O4 qarışıq oksiddir. Manqan 3O4 qarışıq oksiddir. Plümbüm 2O3 qarışıq oksiddir. Bu isə turşu oksidi, amfoter oksid, turşu oksidi şəklində, amfoter oksid şəklində. Deməli 2, 4, 5. Uyğun cavab 41-də A variantı. Getdik 42-ci sualda uyğunluğu müəyyən edin. Suda məhlulda hidrolizə əsasən, yəni mühit nədir? Mühit hansı qüvvətli əsasdan əmələ gələn duzdursa, deməli bu olacaq əsasi mühit. Qüvvətli turşudan əmələ gələn duzdursa, bu olacaq turş mühit. Əgər hər ikisi qüvvətlidirsə, ümumiyyətlə burada hidroliz baş vermir. Hər iki tərəf zəifdirsə, hər ikisinə görə və neytral mühitdə yaranır. İndi baxaq, bəzən fərqli də ola bilər təbii ki. Natrium karbonat, deməli qüvvətli əsasdan natrium OH-dan əmələ gəlib. Ona görə burada əsası mühitdir və pH 7-dən böyükdür. Yəni A variantını aid edirəm ikinciyə. Sonra magnezium xloriddə turş mühitdir, pH 7-dən kiçikdir. B variantını yazırıq bura. Kalsium nitrat belə deyək də hidrolizə uğramır, amma mühit neytraldır. Ona görə C variantını yazırıq bura.
Kalium 2S də qüvvətli əsasdan əmələ gəlib. Ona görə əsası mühitdir. D variantını yazırıq bura. Və ferium nitratlı qüvvətli turşudan əmələ gəlib. Turş mühitdir və 7-dən kiçikdir. Y variantına yazdıq ora. B, Y, A, D və C vəziyyətində uyğunlaşdırdıq. 43-cü sualda X, Y, Z karbon turşularını müəyyənləşdirin daxil olduğu reaksiyalara əsasən. Ümumiyyətlə, karbon turşusu əgər doymuş vəziyyətdədirsə, deməli, bu hidrogenlə birləşmə reaksiyasına daxil olmayacaq. Əgər birləşmə reaksiyasına daxil olursa, deməli, bu doymamışdır. Məsələn, etan turşusu doymuşdu, olmaz. Metan doymuşdu, olmaz. Etan olmaz. A, B və Y variantları artıq getdi. Akril turşusu hidrogenləşir, bəli. Əvəzetmə mübadilələr, bunlar hamısı daxil olur. Bundan işimiz yoxdur. Getdik oksidləşmə reaksiyasına. Görürük ki, bir dənə karbon turşularından Y oksidləşir, kuprum hidroksidinə. Deməli, bu ancaq qarışqa turşusuna aiddir. Qarışqa turşusu Y-dir, yəni metan turşusu. Bu Y-dirsə, onda digərinə də etan qalır. Deməli, uyğun cavab C variantı 43-cü sualda. Keçdik 44-cü sualımıza. R1, COO, R2 və HCO, R2 mürəkkəb efirlidir. Hidrogen atom sayı ümumi olaraq 14-dür və efirin nisbi molekul kütləsi fərqi 14-dür. Nisbi molekul kütlələri arasındakı fərq 14-dürsə, bu onu göstərir ki, bir CH2 qrupu qədər bir-birindən fərqlənirlər. İndi buradan baxaq. Bax, bu R2 hissələri zaten eynidir, düzdürmü? Karbon hissə hamısında eynidir. Burada hidrogendir, bir CH2 qrupu qədər fərqlənirlərsə, onda bu CH3 radikal olacaqdır. Deməli, bir karbon digərindən daha çoxdur. Onda R1 bərabər oldu CH3. Sonra, indi R2-ni necə tapacaq? Hidrogen sayına görə. 14 dənə cəmi hidrogen var. 3 dənəsi burada. İndi R2-də bilmirəm nə qədərdir. Sonra bir dənəsi burada, bir də R2-də bilmirik nə qədərdir. Hamısını cəmləyirik və bizə 14 hidrogeni verməlidir. İndi onda 2 dənə R2-nin tərkibində 10 hidrogen atomu var. Onda R2-nin biri nə olacaq? C2H5 radikalı. Bu da oldu bizim R2-miz. C2H5, bizdən də onu istəyir. Uyğun cavab olacaq D variantı 44-cü sualda. Geçdik 45-ci suala. Suyun aqreqat hallarının dəyişməsi. Bilirik ki, suda maye, bərk maye keçidlərində istisna vəziyyət var. Yəni, bərkdən mayeyə və mayədən bərkə keçid zamanı necə dəyişir? Baxın, əslində digər birləşmələrdə bərkə keçəndə daha da sıxlıq artır. Amma suda istisnadır. Bərk aqreqat hala keçəndə sıxlıq azalır, həcm isə artır. Burada da maye halda isə əksinə olaraq, deməli, təbii ki, bərkdən maye keçid zamanı sıxlıq artacaq, həcm isə azalacaq. Amma qaz aqreqat halına keçəndə, qaz, belə yazaq, burada normal digər hər yerdə necədir? Elə qayda olaraq, yəni qazdan mayeyə keçəndə yenə sıxlıq artır, həcm isə azalır. Yəni, həm mayeyə, qazdan mayeyə keçid zamanı, həm bərkdən mayeyə keçid zamanı sıxlığın artması müşahidə olunur. İndi bizə deyir ki, A, B, C aqreqat hallarını deyir müəyyən edin. Deməli, burada biz baxırıq ki, birinci proses zamanı deyir sıxlıq artır. Sıxlıq nə zamanı artır? Bərkdən də mayeyə keçəndə, qazdan da mayeyə keçəndə. Düzdürmü? Birinci prosesdə deməli, həm, buradan yazım, həm mayedən, deməli, yox, sıxlıq artırsa, həm qazdan mayeyə keçid baş verə bilər, həm də bərkdən mayeyə keçid baş verə bilər. Yəni, A həm qaz ola bilər, həm də bərk ola bilər. Təbii ki, maye olmayacaq, artıq bu getdi. Həm qaz, həm bərk ola bilər. Daha sonra deyir, ikinci proses zamanı sıxlıq azalır. Mayədən, ikinci prosesdədir, mayədən qaza keçəndə sıxlıq azalır, həmçinin mayədən bərkə keçəndə sıxlıq azalır. Yəni, bu iki prosesdə uyğundur. Düzdürmü? Onda B bir mənalı şəkildə mayedir. Çünki qazdan mayeyə, bərkdən mayeyə, hamısında B-yə keçib də. Deməli, B maye aqreqat haldır. B bir mənalı şəkildə mayedir. Ya bu, ya da bu olacaq. D və Y variantları da getdi. İndi, digər tərəf isə
qaz və bərk ola bilər, qaz və bərk ola bilər. İndi burada da qaz, bərk, bərk, qaz. Yəni fərqi yoxdur, düzdürmü? Ona görə də A və C variantı hər ikisi doğru variant sayılır. Yəni həm A, həm də C uyğun cavab olacaq. Kim hansını yazıbsa hər ikisi doğrudur. Deməli 46-cı sualda beta amin turşuları verib. Radikalının ən uzun zəncirində karbon atom sayı 3-dür. Radikal deyəndə COH-dan sonraki hissə ümumi də 5 dənədir. Birini COOH-dadır, biri də ya burada ola bilər, ya da ki bax belə yazaq, ya da ki burada ola bilər. Düzdürmü? Ya alfa vəziyyətdə radikal birləşə bilər, ya da beta. Amin turşu zaten betadır. Ona görə NH2 bura birləşəcək. İndi görək burada asimetrik karbon sayı nə qədərdir? Bax, məsələn, bu karbon sayı asimetrik olarmı? Bəli, olar. Çünki bir tərəfdən CH3, bir tərəfdən hidrogen, bir tərəfdən karboksil, bir tərəfdən bütöv bir qrup var. Yəni, bu karbon asimetrikdir. Digər bu karbona baxsaq, bu karbon asimetrikdirmi? Bəli, CH3, NH2, H və bütöv bir qrup var. Yəni, 2 dənə asimetriki var. X-in 2 asimetrik karbonu var. Ya B, ya da D variantı olacaq. Sonra Y üçün baxsaq, radikalında ən uzun radikalında 3 dənə karbon, cəmsi də 4-dürsə, digər 4-cü də COOH-dır. Və beta formada da alfa, beta, buradan da NH2-ni birləşdirdik. Burada asimetrik görək varmı? Hidrogendir. Bir dənə asimetriki var. CH3, hidrogen, NH2 və bu qrupa bütünlükdə. Yəni, bir dənə asimetrik var. Artıq cavab çıxdı B variantı olaraq. Z-də niyə yoxdur? Radikalda 2 dənə karbon var. Cəmi də 3 dənədir. Onda 3-cü də karboksildir. Alfa, betanı da buraya yazırıq. NH2 hidrogenlərini tamamlasam, görürəm ki, heç bir karbonda bu sp2-dir deyə asimetrik ola bilmir. Bunlar isə hərəsinin 2 dənə hidrogeni var. Eyni qrupda olmaz asimetrikdə. Ona görə bunun 0. Yəni, B variantı tamamilə doğru variantdır. 47-ci sualda kütlə həcm qrafiki verilən X, Y, Z mayelərindən X ilə Z bir-birində həll olur. Yəni, X ilə Z-i eyni hissədə göstərəcək. Artıq bu variantlar getdi. Və Y-də həll olunur. Y bunlardan. İndi sıxlığına əsasən Y yuxarıda mı yerləşir, yoxsa aşağıda yerləşir, onu təyin edir. Əgər sıxlığı azdırsa, yuxarıda olacaq. Sıxlığı çoxdursa, aşağıda olmuş olacaq. İndi buradan baxırıq qrafikə. Görürük ki, məsələn, həcmi eyni götürsəm, hansının emeri kiçikdirsə, deməli ki, onun sıxlığı da azdır. Və baxırıq ki, Y-in emeri ən kiçikdir. Ona görə də Y-in sıxlığı azdır. Deməli, sıxlığı azsa yuxarıda olmalıdır. Uyğun cavab olacaq C variantı. 8-ci sualda doğru olanları müəyyənləşdirin. Atom modelləri verilib və hansı doğru verilib? Baxaq buradan. Məsələn, baxıram ki, bunun xarici elektron təbəqəsində 2 elektronu var. Amma burada xarici elektron təbəqəsində 4 elektron göstərir. Təbii ki, bu yanlış olacaq. Sonra 1, 2, 3, 4, 5, 6, 7 elektronu var xarici elektron təbəqəsində. Burada da 2s2, 2p5 verib. 1s2 də daxildədir. Deməli, doğru quruluşdur. Sonra burada cəmi 3 elektronu var. Bir dənəsi xarici elektron təbəqəsindədir. Bu da doğrudur. 1 ilə 3 uyğun cavab 48-də D variantı. 49-cu sualda deməli iyonlar verib H3O və X3. H3O-da elektron sayını necə tapaq? Deməli 1-dir. Hidrogen elektron sayı 3-ə vuranda 3. Üzərinə də gəlirəm 8. Bu ilədir 11 proton və müsbət bir vəziyyətdə o demək ki 10 dənə də elektronu var. Deməli, A bərabər oldu 10-a. İndi X3 müsbətin də 10 dənə elektronu varsa, deməli, buradan yazaq, 3 müsbət 10 elektronu varsa, proton bundan 3 dənə çoxdur, olacaq 13. Yəni, elektron formulu olacaq 3s2, 3p1 vəziyyətində, 13 alüminiuma da belə deyək, uyğun gəlir. Neytral halda 3s2, 3p1 elektron formuluna malikdir, bu doğrudur. XH4 formuluna malik uçucu hidrogenli. İlk 3 qrup təbii ki, uçucu əmələ gətirmir, heç XH4 əmələ gətirmir. Bu yanlışdır. Baş oksidin formulu R2O3-dür, bu doğrudur. Minimum 0, metallar hamısı minimum 0 oksidləşmə dərəcəsi göstərir. Bu da üstlərin cəmi 3 verib, metal olduğu bəllidir. Neytral halda 2 ədəd tək elektronu var, xeyr, 1 dənə tək elektronu var. Ona görə bu da səhvdir. 1, 3, 4 olacaq doğru variant. Və sonuncu sualımız A, B, D bəsit maddələrin reaksiyalarına əsasən X-in əmələ gəlmə istiliyini hesablayın. A, B, D bəsit maddələrdir. Bunların üzərinə xətt çəkirik. Niyə? Çünki bəsit, kim bəsitdən əmələ gəlibsə,
deməli, reaksiyanın istilik effektini onun əmsalına bölərək hesablayıram. Onda C-nin əmələ gəlməsi bərabər olacaq 80/2, yəni 40. Burada F-in əmələ gəlməsini hesablaya bilmərəm. Baxın, Y bəsit maddə deyil, mürəkkəbdir. Amma Y bəsitlərdən əmələ gəlib, yəni 120-ni 2-yə bölərək Y üçün əmələ gəlmə istiliyinin 60 olduğunu tapa bilərəm. İndi buradan F-in əmələ gəlməsini necə tapacağıq? Hər birinin əmələ gəlməsini əmsala vuraraq, məsələn 3Y deyil, D üstə gəl 3Y alınıb 2F və reaksiyanın istilik effekti də 100-dür. İndi D bəsitdir heç. 60-ı vururam 3-ə 180. 2F, elə bunu 2F olaraq saxlayayım. Onda reaksiyanın istilik effekti Q bərabərdir. Sağ çıxılsın sol. Və buradan da tapıram ki 2F bərabərdir 280-ə. Elə bunu belə saxlayaq. Çünki bu reaksiyada elə bizə 2F lazımdır. İndi yuxarıdakı reaksiyanı yazıram. Yəni ən böyük reaksiyanda. Oradan mən nəyi tapacam? X-i tapacam. 2x plus 4y hamısı bəsit maddələrdir. 2f üstə gəl C və reaksiyanın istilik effekti 400-dür. Hər birinin əmələ gəlmə istiliyini üzərində yazaraq hesablayaq. Q bərabərdir, sağ çıxılsın, sol qaydasını tətbiq edəcəyik. C-nin əmələ gəlməsi neçədir? 40. Üzərinə yazıram. 1 moldur, elə 1 dənə də 40. Sonra F-in əmələ gəlməsi 2F üçün 280-də elə burada 2F-dir də 280 yazaq. Y 60-dır. Burada 4 dənə Y var. 60-ı vururam 4-ə 240. 2x-i də elə 2x olaraq saxlayaq. Deməli, bu sağdakıların cəmi, bu da soldakıların cəmi. Q bərabərdir, yəni 400 bərabərdir. Sağdakıların cəmi 320, çıxılsın soldakıların cəmi. 240-la 2x-in cəmi çıxırıq. 320-dən 240 çıxanda burada qaldı 80, çıxılsın 2x. İşarə təbii ki, buradan işarəni dəyişir. Deməli, və buradan da 2x nəyə bərabərdir? Deməli, 2x bərabərdir. Bir dənə baxaq görək. 400 bərabərdir. Sağ çıxılsın sol. 320-dən çıxıram 240-ı. Buradan çıxılsın 2x. 320-dən 240 çıxanda 80. 80-dən də çıxıram 2x. Buradan 2x bərabərdir 80 çıxılsın 400-ə. Bu da eləyir -320. Onda x bərabər olacaq -160. Uyğun cavab olacaq 50-də D variantı.